Vətən müharibəsindən cəmi 7 ay keçməsinə, 1 ildən artıq davam edən pandemiyaya baxmayaraq, Azərbaycan əvvəldən planlaşdırılan layihələrin, tədbirlərin heç birini təxirə salmadı. Bakı əvvəlcə Formula 1 Grand Prix-sinə ev sahibliyi etdi. İyunun 12-sindən futbol üzrə Avropa Çempionatının 4 oyunu da Azərbaycan paytaxtında keçiriləcək. Bu, Azərbaycanın müharibədən sonra iri tədbirləri keçirmək gücünü, çevik toparlanma qabiliyyətini göstərir. Müharibədən çıxmış bir ölkəyə beynəlxalq yarışların keçirilməsinin həvalə edilməsi isə təşkilatçıların Azərbaycanın gücünə və potensialına olan inam və etimadının təzahürüdür. Nə qədər də beynəlxalq təşkilatlar, bəzi ölkələr, bəzi qurumlar, biz eşidirik, misal üçün, Fransa parlamentindən, hətta uzaq olan Kanadadan, yaxud da balaca olan Lüksemburqdan, hansısa İraqda, yaxud Niderlanddan heç xəbərləri yoxdur hansı məsələlərdir. Hansısa qərarlar qəbul olunur, hansısa sənədlər qəbul olunur, hansısa tövsiyələr qəbul olunur ki, belə oldu, elə oldu. Ancaq ümumiliyyətlə götürəndə beynəlxalq ictimaiyyətinin fikri Azərbaycanın haqq səsinə səs verirlər. Belə olmasaydı Formula 1 bura gəlməzdi. Belə olmasaydı dünya çempionatı burada olmazdı. Belə olmasaydı futbol bu saat burada baş verməzdir. Ona görə ki, heç kim üçün sir deyil. Artıq Formula 1-də, futbolda, dünya çempionatıda, bütün məsələlərdə, hamısı beynəlxalq münasibətlərdir. Hamısı siyasətdir. Biri humanitar siyasətdir, biri real siyasətdir. Onu ingilislər yaxşı deyiblər, Amerika Birləşmiş Ştatlarının tədqiqatçılar bu terminləri gətiriblər. Smart powerdir, hard powerdir, soft powerdir və s. məsələlərdir. Bu smart power, bu da siyasətdir. Bu siyasətə zid çıxmaq iqtidarında heç kim yoxdur. Bunu dərk etməliyik və bu da Azərbaycan xalqının əldə etdiyi ən böyük nailiyyətlərdən biridir. Söhbət yarışların özündən getmir. Söhbət Formula 1-dən getmir, söhbət dünya çempionatından ya futboldan getmir, söhbət ondan gedir ki, onun pərdə arxasında işlərdən və dünyanın Azərbaycan haqq sözünə, haqq işinə sözdə hətta belə hansısa iradları bildirsə də belə hərəkətdə heç nə etmək iqtidarında olmaması. Yəni, biz heç vaxt yaddan çıxartmamalıyıq ki, hansısa bir imkan olsaydı, hansısa bir məqam yaransıydı, yəqin ki, hansısa Azərbaycana qarşı addım atılardı. Ata bilmirlər ona görə ki, haqq bizimkidir. Azərbaycan həm pandemiya dönəmində və pandemiya dönəmində o cümlədən bu 44 günlük müharibə, təbii ki, müəyyən, belə deyək də, bu, bütün bunlara baxmayaraq, ancaq yenə də öz qüdrətini, gücünü bir daha göstərdi və o cümlədən də o təşkilatlar ki, hansılar ki, bu oyunları məhz öncədən təbii ki seçiblər, yəni Azərbaycanı və qərar verməkləri ki, yəni Azərbaycanda məhz bu oyunlar keçirilsin, bu da böyük bir ehtimaddır, hesab edirəm ki. Ancaq təbii ki, burada ən əsas məsələ odur ki, Azərbaycanın bugünkü potensialı, bugünkü belə deyək də, baxmayaraq ki, bu 6 ay cəmi vaxt keçibdir və bu 6 ay çox qısa bir vaxtdır. Əslində, belə bir möhtəbər tədbirlərin, yəni 3 gün öncə Formula yarışının Azərbaycanda keçirilməsi, yüksək səviyyədə keçirilməsi pandemiya şərtləri əsasında və həmçinin də yəni artıq yaxın günlərdə 4 oyunun futbol üzrə Avropa çempionatının 4 oyununun Azərbaycanda təşkili təbii ki, hesab edirəm ki, bu Azərbaycana demək Azərbaycanın qüdrətli olmasını, güclü olmasını yəni göstərir və təbii ki, burada da yenə də qeyd etdiyim kimi bu bir bu etimad böyük bir belə deyək də bir etimaddır və hesab edirəm ki, bu yarışların da yüksək səviyyədə keçirilməsi baş tutacaqdır.